35 yaşında qoca görsənməmək üçün bu vitaminləri içirəm. Omega 3 balıq yağı yox, məhz omega 3. Bir də alanda diqqət edirəm ki, EPA, DHA turşuların ümumi miqdarı 1000 mq-dan az olmasın. Omega 3 dəri üçün çox faydalıdır. Tez qocalmanın qarşısını alır, dərini daha elastik edir, qidalandırır. Vitamin D, K2 ilə hüceyrələrin yeniləməsində iştirak edir. D vitamin çatışmazlığı qırışların tez əmələ gəlməsinə səbəb ola bilər. Maqni yuxusuzluq və stresslə mübarizədə çox yaxşıdır. Qocalmanın əsas səbəbləri də elə bundadır. Spirulina. Spirulina bədən toksinlərini çıxardır. Bununla da dərini sızanaqlardan təmizləyir. Dəri təmiz, canlı görünür. Həm də ki metabolizmi gücləndirərək arıqlamağa kömək edir. Buna görə də formada qalıram. Vitaminləri mən iHerb-dən sifariş edirəm, çünki orada vasitəçilərdən yox, düz GPA registrasiya olan istehsalçı müəssisələrdən preparatları göndərirlər. Bu da orijinal olmasının təsdiqidir. Həm də ki qiymətlər orada daha sərfəlidir. Düz Azərbaycana da çatdırılması var. Sifariş qaydası da çox asandır. Trendyol-dakı kimi məhsulu səbətə ataraq ünvanı, əlaqə nömrənizi qeyd edirsiniz. Kart məlumatlarınızı da. Sifarişiniz təxmini 2 həftə ərzində gəlir. Bu endirim kodundan da istifadə edərək 10% endirim birinci sifarişə və 5% endirim də növbəti sifarişlərə əldə edə bilər. iHerb saytının linkini mütləq story-də paylaşacağam.